koyacağım. Elbette ki bizden ayrılmayın. Bizim videomuzu bizimle beraber izleyin. Demek hem şey yeni il akşamında ben aslında fikirleştirdim. Demek cüce etinden, toyuk etinden müeyyen salatlar edildim. Bu defa fikirleştim ki yok. Yani salat edeceğim balıktan. Ancak ki müeyyen kadar içerisine etli et salatları olmasın. Yani ki tərəvəzli salatlar olsun. Bu dəfə bunu nəzərdə tutmuşam. Bu salatlardan birini, yəni yeni ildə inşallah hazırlayacağım bir salatı sizlərlə bölüşmək istəyirəm. Əgər sizin için de maraqlıdırsa, demək birlikdə hazırlamağa başladıq. Demək bunun için bizə lazımdır. Göbələk, yəni ağ göbələk. Əgər sizdə siyajı göbələk varsa, yəni ki konserva yox, olsa daha yaxşıdır. Bizə bazar müəyyən qədər uzaq olduğu üçün gedə bilmədim. Və gördüyünüz kimi artıq kartofu qaynatmışam. 3 ədəd kartof, 2 ədəd alma. Əgər alma bax bilənçi belə yox, biraz yekədirsə, əlbəttə ki böyükdürsə, bir alma da götürə bilərsiniz. Və bir də soğan. Soğan məndə bizdə yekədir burada. Onun bir hissəsini azca soğan kəsib vuracağam. Demək, birinci başlayıram göbələk və kartofu doğrayıram. Kartofu doğradıq, göbələyi də artıq doğramışıq. Demək, soğanı çox xırda-xırda doğrayıram və bax, görsətmişdim ki, yəni soğanın hamısını yox, müəyyən bir hissəsini. Almaların artıq qabığını soymuşam. Almanı, demək, bu sürtkəcdən, yəni bu çörkədən sürtkəcdən keçirdəcəyik. Duz istiyot əlavə edəcəyik. Demek duz əlavə etdim, dediyim kimi. Almanı da görürsünüz, balaca köməkçim. Almanı da demek sürtkədən, törkədən çıxara keçirdir. Aferin. Alma da hazır olduqdan sonra demek. Anca simetan, yəni xama əlavə edib qarışdırıram. Dadlı salatdır. Sizlər də məsləhət görədim. Əgər yenə deyirəm, sizin üçün maraqlıdırsa.